Paytaxtın Lökbatan dairəsi adlanan ərazisindəyik. Müxtəlif bölgələrə buradan taksilər, avtobuslar və eləcə də sərnişinlər gedib gəlirlər və hər kəsə məlum idi ki, burada sərnişinlər necə gəldi yolu keçir, elə taksi sürücüləri və avtobuslarda necə gəldi, harda gəldi, avtomobillərini saxlayırdılar. Amma bu problem artıq həllini tapıb. Xüsusən də sərnişinlərin avtobusların xidmətindən istifadə etmək üçün yolun müxtəlif hissələrində dayanması, nəqliyyat vasitələrinin pərakəndə və xaotik hərəkəti nəticəsində günün pik saatlarında tıxacın yaranmasına səbəb olurdu. Belə olan halda nəqliyyatın hərəkəti də ləngiyirdi. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin Baş Dövlət Yol Polisi İdarəsi ilə birgə həyata keçirdiyi əməli tədbirlər nəticəsində Lökbatan dairəsindəki xaotik vəziyyətə son qoyuldu. Ələxsus da qeyri-qanuni sərnişin daşımaya qarşı aparılan əməli tədbirlərdə öz nəticəsini verdi. Belə ki, 300 metrdən çox mühəccər qurulub, piyada keçidləri yenidən təşkil olunub və ümumilikdə 16-dan çox xəbərdar edici lövhələr quraşdırılıb ki, vətəndaşlarımız rahat və təhlükəsiz şəkildə hərəkət etsinlər və nəqliyyat vasitələrində fasiləsizlik təmin olunsun. Sərnişinlərin bölgələrə rahat və təhlükəsiz gediş-gəlişini təmin etmək məqsədilə Bakı Cənub avtostansiyası artıq işlək vəziyyətə gətirilib və bütün avtobuslar burada dayanır və sərnişinlər də bura gələrək buradan istədikləri ünvana rahat şəkildə gedə bilərlər. Sərnişinlər də belə bir dayanacağın yaradılmasından məmnun görünürdülər. Gələn kimi düşdün astanovkada, gəlib oturub rahatça gedirsiniz. Heç bir problem yoxdur, yox. Təşəkkür edirəm yenə bu işin təşkil edicilərinə, hamısına. Məqsəd bu fəaliyyətdən istifadə edən sərnişinlərin həyat və sağlamlığının təhlükəsinin təmin olunmasını təşkil etməkdir. Çünki yolun müəyyən olunmamış hissəsində, yolun hərəkət hissəsində, müəyyən olunmamış yerlərdə sərnişinlərin avtomobilə minib düşməsi həm onların həyat və sağlamlığı üçün təhlükə yaradır, eyni zamanda digər sürücülərin də narazılığına səbəb olur. Buna görə də biz bir daha bütün sərnişin daşıma fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslərdən xahiş edirik ki, onlar üçün müəyyən olunmuş yerlərdən istifadə etsinlər bu fəaliyyətlə məşğul olmaq üçün. Tədbirlərin bundan sonra da davam etdirilməsi nəzərdə tutulub. Əsas hədəfin isə vətəndaş məmnunluğu olduğu deyilir. Hürü Əliyeva, Atababa Vəliyev, İTV Xəbər.